Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sosial şəbəkə fenomeni Elçin Lənbərəniski bugün avtomobil qəzası keçirmiş tanınmış aparıcı Elvin Baskarlı'nın son durumu ilə bağlı açıqlama verib. O, narahatlığa səbəb olmadığını bildirib. Narahat olmayın, çox şükür, Elvin Baskarlı və ailəsi yaxşıdır. Olan maşına olsun. Xatırladaq ki, Kürdəmir rayonunda aparıcının özünə məxsus olan maşını buzlu yolda idarə etməni itirib. Nəticədə avtomobil bir neçə dəfə aşıb. Qəza zamanı Elvin Baskarlı ilə yanaşı, oğlu, anası və qardaşı da avtomobildə olub.